Dostlar salam, hər vaxtınız xeyir olsun. Yəqin ki, son zamalarda YouTube kanalımızda Honor brendinin smartfonları, planşetləri, digər məhsulları haqqında video icmallara tez-tez sizlər rast gəlirsiniz. Bunun da əsas səbəbi ondan ibarətdir ki, bunu özüm bütün videolarımda qeyd elirəm, Honorla bağlı olan Honorun özü artıq müstəqil bir brenddir, Huawei-nin alt brendi deyil. Əvvəl Huawei-nin alt brendi idi, indi müstəqillik əldə edilibdi, Huawei satıbdı və özləri öz smartfonlarını istehsal eləyirlər. Bu da ona gətirib çıxarır ki, Honor cihazları Google dəstəklili Android əməli sistemini əldə ediblər. Yeni gələn cihazlar Google dəstəklili Android əməli sisteminə əldə edibdi. Bunu qeyd eləməkdə fayda var ki, bilməyənlər bilsinlər və Azərbaycanda bundan əvvəl Honor 70-i təqdim elədilər, Honor X7-ni, X8-i, X9-u təqdim elədilər. Onlar haqqında video hazırlamışdım sizlərə. Əgər izləməmisinizsə sizə və indi izləmək istəyirsinizsə, yuxarıdakı kartdan tapıb keçid eləyə bilərsiniz və X ailəsinin başlanğıc modeli də var idi. Honor X6 Azərbaycana gəlməmişdi. Lakin indi Honor X6 Azərbaycan bazarında da təqdim olunubdu. Ümumiyyətlə qlobalda da yeni təqdim olunan bir cihazdır. Honor X ailəsinin başlanğıc modelidir və giriş segmentində yer alır. Təbii ki, hər bir insanın smartfon üçün ayırdığı bir büdcəsi var və bəzi insanlar kifayət qədər böyük məbləğlər xərcləmək istəmirlər smartfonlara. Məsələn, 700.000 manat üzərində pul xərcləmək istəməyən insanlar var. Onlar isə özlüyündə giriş segmentinə müraciət eləyirlər. Burada da kifayət qədər rəqabət var, həm Xiaomi-də, həm Samsung-da həm də Honorun özündə yaxşı smartfonlar var. Bu dəfə isə Honor X6-dan danışacağıq ki, bu seqmentdə necə mübarizə aparır, nələr vəd edir. Gəlin ilk olaraq qiymətindən başlayaq. Azərbaycanda Honor X6-nın satış qiyməti rəsmi olaraq nağd alışdan söhbət gedir. 370 manatdır. Bəs 370 manata Honor X6 bizə nələr vəd edir? Gəlin Onlarla tanış olaq. İlk olaraq çox qısa qutusu barəsində məlumat verim ki, qutuda adapter başlığı və USB Type-C kabeli yer alır. Cihazın dizaynı barəsində danışaq. Honor X6 mən düşünürəm ki, segmentində ən yaxşı dizayna sahib olan cihazlardan biridir. Düzdür, giriş segmentində cazlar adətən plastik materialdan hazırlanır. Hər halda bura şüşə materialı və yaxud da ki, metal materialı verəsi deyillər. Bu cihazda plastik materialdan hazırlandı. Sadəcə arxa qapağı şüşə təsərrəatı yaradan bir plastiktən hazırlayıblar. Olduqca şəffafdır. Düzdür, üzərində barmaq izi saxlayır, lakin kənardan baxanda ucuz smartfon təsərrəatı yaşatmır. Burada mənim ən xoşuma gələn detal kamera bloku oldu. Kamera bloku olduqca böyükdür və bu blokun daxilində Dördlü kamera lensi sistemi təəsuratı yaşadan bloklar quraşdırılıbdı, lakin bunlardan üçü kameradır, biri flaşdır və bu bloklar olduqca böyükdür, yəni özünüz fikir versəz dizaynda böyük diqqət çəlbir. Əslində mənim xoşuma gəldi həm böyük olması, həm simmetrik olması mənə daha çox xatırlatdı iPhone 14-lərlə bağlı konsept sintlər var idi, görə onlarda dördlü kamera olacaq. Onlara daha çox bənzəyir. Nəzərə alsaq ki, kənar haşiyələri 4 tükünc formada hazırlanmışdı. Yəni cihaz həm öndən, həm arxadan kənarlara doğru oval şəkildə qatlanmır, düzdür? Kənar hissələrin ucları iti deyil, oval şəkildədir. Ümumi olaraq 4 tükünc bir dizayn əldə edibdi. Təbii ki, iPhone ilə müqayisə eləmirəm. Sadəcə Təəssürat baxımından mənim xoşuma gəldi arxa qapağın dizayını və xüsusilə son olaraq bir məqamı da vurğulayım ki, kamera blokunun bu kənar hissəsindən gedən qızılı rəngli bir çərçivə çox yaxşı oturubdu. Bura həqiqətən fərqli bir təəssürat, fərqli bir dizayn detalı qatıbdı. Ümumi olaraq Honor X6-nın arxa qapağının dizaynını mən çox bəyəndim. Ön tərəfdə vəziyyət necədir? Qısa olaraq ora da nəzər salsaq, damlavari bir çıxıntı var və çərçivələr qalın qalıb da, həqiqətən baxanda hiss olunur ki, smartfonun ekran çərçivələri qalındır. Ümilikdə giriş segmenti olduğunu da nəzərə almaq lazımdır. Type-C yuvası var, 3.5 mm-lik qulaqlıq jack girişi var, onun yanında bir ədəd səs ucaltdıcı quraşdırılıbdı. Təbii olaraq stereo səsi dəstəkləmir və eyni zamanda IP sertifikatı yoxdur. Hər halda biz stereo səsi və IP sertifikatını

orta segmentdən gözdürük də açoğ nəinki giriş segmentindən ona görə də bu segmentdə adətən stereo səsləstəyi və hər hansısa bir IP sertifikatı olmur lakin yenə də qeyd eləməkdə fayda var ki, alan şəxslər bilsin, 2 sim kart dəstəyi var, bundan başqa SD kart girişi də var ki, 1 terabayta qədər yaddaşı artırmaq olur. Bunu da xüsus olaraq vurğulayım ki, 1 terabayta qədər artırmaq olur SD kart vasitəsilə. Ümumi olaraq dizayn barəsində onu deyə bilərəm ki, yenə də deyirəm, mən şəxsən dizaynını bəyəndim. Çənər çərçivələri biraz daha incə eləsəydilər lap yaxşı olardı, amma ümumiyyətlə dizayn mənə xoşuma gəldi və yenə də qeyd edirəm ki, segmentində ən yaxşı dizayna sahib olan cihazlardan biridir. Ekran tərəfində cihazın yeganə üstünlüyü ondan ibarətdir ki, böyük ekrana sahibdir. Yəni 6.5 düymlü bir ekranı var və bu ekran TFT LCD ekrandır, 720p keyfiyyətində 60 Hzlik görüntü yenilənmə tezliyi əslində belə baxanda ən minimal göstəricilərdir hər hansısa bir fərqli xüsusiyyəti yoxdur çünki bu segmentdə belə cihazlar bu göstəricilərdən yuxarı qalxmırlar ancaq mən düşünürəm ki heç olmasa 1080p ekran görüntü keyfiyyətini verib Bir addım rəqiblərdən qabağa çıxmaq olardı. Düzdür, ekranda dark mode rejimi var, eye comfort rejimi var, elektron kitab oxumaq üçün xüsusi bir rejim var. Yəni o mənada göz yorğunluğu yaratmayacaq. Mən adətən belə cihazları eye comfort rejimində istifadə edirəm ki, mavi işıq dalğasını azaldsınlar. Düzdür, ekran biraz sarı təsiratı yaşadır, lakin TFT LCD ekran olduğuna görə oradan mavi işığı kənarlaşdıracaq, biraz sarı verəcək və gözünüz yorulmayacaq. Yəni bunu hər dəfə məsləhət görürəm, bilməkdə fayda var. Ekranı baxımından hər hansısa deyəcək bir sözüm yoxdur. Düşünürəm ki, 1080p daha yaxşı olardı. Ekran böyüklüyü isə qanə elir. Kənar çərçivələrə nisbəti isə biraz aşağı qalıbdı. Bunun da əsas səbəbi ondan ibarətdir ki, gövdədə də kənar çərçivələr biraz böyük qalıbdı. Texniki tərəfdə Honor X6-da MediaTek prosessoru quraşdırılıbdı. MediaTek Helio G25 prosessoru ilə güc alır. 12 nanometrli bir arxitektura əsasında hazırlanmış prosessordur və adətən bu prosessor elə giriş segmentində istifadə olunur. Hər halda 370 manatlıq bir smartfonda Snapdragon 680 prosessorunu quraşdırmayacaqlar. Çünki əgər o quraşdırılsaydı qiymət anazlan 500 manat olardı C25 bu cihazı idarə eləyə biləcək bir səviyyədədir. Geekbench 5 test elədim, özünüz nəticələri ekranda görürsünüz. Düzdür, nəticələr biraz aşağıdır, lakin bu cihazın özü oyun oynamaq üçün nəzərdə tutulmayıbdı. Həransa bir yüksək qrafikallı əməliyyatları həyata keçirmək üçün nəzərdə tutulmayıbdı. Bu cihazın nəzərdə tutduğu hədəf kütləsi, deyək ki, taksi sürücüsüdür və ya da ki kuryer işləyir kimsə, o tətbiqlərdən istifadə eləmək istəyir, sifarişi götürsün, qəbul eləsin, nə isə icra eləsin və ya da ki sosial media istifadəçisidir. TikTok-a daxil olsun, müəyyən videolara baxsın, sosial şəbəkələrdən istifadə eləsin. Yəni bu məqsədlər üçün nəzərdə tutulan bir cihazdır. Bunun çox şey gözləməyə dəyməz. Düzdür, bəzi oyunları ekran 720p olduğuna görə aşağı qrafikada oynamaq olar, lakin təbiq olaraq bu oyun cihazı deyil və məsləhət görmürəm oyun oynamağı. Belə cihazlarda adətən batareyə böyük önəm verilir ki, batareyası böyük olsun, ekran keyfiyyəti aşağı olsun, daha uzun ömürlü batareyə təqiq mələsin və funksionallığı daha çox olsun. Məsələn, bu cihazın texniki məsələsində əsas üstünlüyü NFC-yə sahib olmasıdır. Yəni NFC vasitəsi ilə ödənişləri təmasssız şəkildə həyata keçirə bilərik. Yəni belə bir üstünlüyü var. 4 GB-lıq RAM-ı var, 64 GB-lıq daxili yaddaşı var və daxili yaddaşı da SD kart vasitəsilə artırmaq olur. 1 TB-lıq SD kartı dəstəkləyir. Yəni minimal texniki xüsusiyyətləri bu cihaza veriblər və NFC-sinin olması, yəni NFC dəstəyinin olması mənim xoşuma gəldi ki, 370 manatlıq bir cihazla Təmahsız ödənişləri həyata keçirmək mümkün olacaq çünki həm cihaz Google dəstəklidir, həm də Google Pay artıq Azərbaycan da aktivləşibdi. Bu smartfon vasitəsilə biz Google Pay ödənişlərimizi həyata keçirə bilərik. Çox qısa olaraq kamera mövzusuna da toxunaq. Arxa hissədə dördlü kamera təəssüratı yaşadan üç kamera quraşdırılıbdı. Biri flaşdır, qeyd elədiyim kimi. Bu kameralardan da biri ən çox işi görür, o da əsas kameradır, 50 megapiksel dəyərində, aşağı diaframlı F1.8. Digər 2 kameramızdan bir makrofokus üçün nəzərdə tutulubdur. Bir də dərindiyi üçündür. Bunların da dəyəri 2 meqapikseldir. Adətən tez-tez istifadə olunmur. Ona görə də siz bunu bir dənə əsas kamera kimi düşünün. 50 meqapiksel dəyərindədir. Əslində fotolar çəkdim, özünüz baxın görüntü keyfiyyətinə. Mən düşünürəm ki, 370 manata görə normal bir görüntü keyfiyyəti verir. Ön hissədə 5 meqapikseli bir kamera var. Bu da müxtəlif görüntülü danışıqlara həyatı keçirmək üçün bizi idarə elyər. Video tərəfində 1080p 30 kadr/s aniya sürətdən də yuxarı qalxa bilmir. Yəni yenə də burada minimal tələblər var, lakin arxa kamerada əsas kameramız daha yaxşıdır. 50 megapiksellik görüntü keyfiyyətini F1.8 ilə bizə təqdim edir. Batareya tərəfində cihazda son zamanlar orta segmentə giriş segmentdə standart halına gəlmiş 5000 mA saatlıq bir batareyadan istifadə edibdi. Əslində 5000 mA saat belə cihazlara tam olaraq kifayət eləyir bir gün səhərdən axşama və yaxud da ki, yaxşı istifadə etsəniz, 2 gün bu batareyadan yararlanmaq olar. 10 vatlıq enerji yığımanı dəstəkləyir. Sürət baxımından əslında mən 10 ort tərəfindən heç olmasa 15-20 vatı gözləyərdim. Ümumi olaraq cihaz haqqında fikirlərimi toplasam, mənim xoşuma gələn 3 məqam oldu. 1-ci məqam sözsüz ki, dizayn idi. Arxa dizaynı, arxa qapağının dizaynı mənim çox xoşuma gəldi. 2-ci məqam NFC dəstəyi oldu. 3-cü məqam da arxa kameranın megapiksel dəyəri və görüntü keyfiyyəti oldu ki, bu cihaza görə normal hesab eləyirəm. Batareya da öz yerində 5000 mAh bat bizə və bu cihaz üçün kifayət edəcək. Əgər düşünsəsəz ki, ekranı daha yaxşı ola bilərdi. Bəli, ola bilərdi. Texniki tərəfdən daha yaxşı ola bilərdi. Bəli, ola bilərdi. Lakin bu zamanda qiymət artacaqdı və həmin cihaz X6 olmayacaqdı. X7 olacaqdı, X8 olacaqdı və yaxud da ki X9 olacaqdı. Çünki Honor X seryasında hamının nəzəri alıbdı, bütün büdcələri hesablayıb belə cihazlar təqdim elibdi. Əgər siz biraz daha yaxşısını istifadə etmək istəyirsinizsə, o zaman X7, o zaman X8 alacaqsınız və ya X9 alacaqsınız. O cihazlar haqqında da kanalda video var. Özünüz müqayisəli bir şəkildə baxıb sonra qərar verin alacağınız cihazı seçəndə. Məsələ görərəm ki yuxarıdakı kart vasitəsilə keçid eləyib izləyəsiniz və kanala abunə olmağı da unutmayın ki, bütün seqmentlərdən, bütün sektorlardan sizlərə smartfonları təqdim eləyə və davamlı olsun bu rəy bölməsində fikirlərinizi də mənimlə bölüşün ki, mənə də maraqlıdır bu cihaz barəsində fikirləriniz necədir. Hey, sağ ol gördün. Bu video səni maraqlandıra bilər. Məncə mütləq izleməlisən. Kanalı abunə olmaq sə yaddan çıxmasın.